Salam kanalıma xoş gəlmisiniz. Bugün milli mətbəximizin ən gözəl nümunələrindən biri olan çox ləzzətli, yup-yumuşaq, ağızda əriyən və qətiyyən naxışları itməyən şəkərbura reseptinə hazırlanmasını sizlərlə ən xırda incəliklərinə qədər paylaşmağa çalışacaq. Xəmirini çox mayalandırmayacağım üçün əvvəlcə içliyini hazırlayıram. 350 qram fındıq ləpəsinin üzərinə 2 dolu çay qaşığı soda əlavə edib yaxşı qarışdırıram. Üzərinə fındığın üstünə çıxacaq qədər qaynar su əlavə edirəm. Qarışdırıb kənarda 5-6 dəqiqə gözlədirəm. Suyun ilk istiliyi gedib əlimi o qədər də yandırmır. Belə olduqda suyu süzüb fındıqları soba listinə tökürəm. Üst-üstə düşməyəcək şəkildə hər tərəfinə yaxşı yayıram. Əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada 10-12 dəqiqə ərzində qovururam. Tez-tez nəzarət edib qarışdırmaq lazımdır və fındıqları əlinizlə belə soymağa çalışın. Əgər rahat soyulmursa, bir qədər də gözlətmək məsləhətdir. Gördüyünüz kimi artıq fındıq rahat qabığından çıxdı, sobadan çıxardıram. Təmiz bir dəsmalın üzərinə tökürəm. Fındıqlar düşməsində dəsmalın kənarını əlimə yığıram. Qabıqları çıxarmaq üçün ovcumla və ya dəzgaha vuraraq sərt şəkildə ovuram. Çox sərt basdırmaq lazım deyil ki, fındıqlar qırılmasın. Gördüyünüz kimi xeyli təmizlənib, bəzi hissələrdə qabıq qalsa, bıçağın ucu ilə çox az təmizləsəniz rahat ağaracaq. Hazırladığım 350 qram fındığı ləpə çəkəndən keçirdirəm. İstərsəniz blenderdən də çəkə bilərsiniz. Çəkib tamamilə xırdaladığım fındığı bir qaba boşaldıram. Üzərinə 3 stəkan şəkər tozu əlavə edirəm. İçliyə istəyə görə 1 çay qaşığı hil əlavə edib yaxşı qarışdırıram. Alt hissəsində qətiyyən şəkər tozunun qalmamasına diqqət etmək lazımdır. Hazır olan içliyi hələlik kənara qoyuram. Xəmirini hazırlayıram. Bunun üçün yoğurma qabına 1 kg un əlavə edirəm. Stəkanla ölçdüyümdə 8 stəkan etdi. Unun formasından markasına asılı olaraq 7-7,5-8 stəkan ola bilər. Ən yaxşısı çəkiklə alıb ələyərək istifadə etməyinizdir. Üzərinə 350 qram soyuducudan çıxardığım donmuş yağı sürkəzdən keçirirəm. Rahat sürkəzdən keçirmək üçün tez-tez una batırsanız yaxşı olar. Bu dəfə mən xəmir üçün umac hazırladım, amma istərsəniz eyni resepti döymə xəmirlə də hazırlaya bilərsiniz. Döymə xəmirlə hazırlamaq istərsəniz, otaq temperaturunda olan yağ ilə unu bıçaqla bir-birinə yaxşı qarışana qədər döymək lazımdır. Əlimlə un və yağ tamamilə bir-birinə qarışana qədər qarışdırıb umac düzəldirəm. Hazırlamış olduğum umacın ortasını yuva formasında açıram. Üzərinə yarım çay qaşığı duz, bir çay qaşığının 1/3 qədər quru maya, bir paket vanil, ağını sarısından ayırdığım 2 ədəd yumurtanın sarısını və bir bitöv yumurta, 200 qram yağlı xama əlavə edib qarışdırıram. İstifadə etdiyim xamanın yağlılığı 20% idi, amma siz daha ucuz olan xamalardan da istifadə edə bilərsiniz. Ərzaqlar biraz toparlananda əlimlə xəmir yoğururam. Xəmir yoğurmağa başlayandan sonra əlavə olaraq 1 stəkan otaq temperaturunda olan südü yavaş-yavaş xəmirə əlavə edirəm. Südün miqdarını özünüz təyin etməlisiniz. Hər zaman qeyd etdiyim kimi yumurtanın iriliyindən, xamanın yağlılığından asılı olaraq südün miqdarı dəyişə bilər. Yavaş-yavaş əlavə etməyiniz məsləhətdir. Mən ümumilikdə yarım stəkandan bir barmaq artıq süddən istifadə etdim. Xəmir qətiyyən yumuşaq olmamalıdır. Yaxşı yoğurmaq üçün dəzgaha alıram. Bərk xəmir olduğuna görə bir qədər toparlanması, yoğurulması çətin ola bilər. Amma heç narahat olmayın, tez bir vaxtda xəmir tam kündə halına gələcək. Xəmir tam yığılanda 5 dəqiqəyə qədər yoğururam. Tərkibində yağın miqdarı çox olduğuna görə və bərk xəmir olduğuna görə əvvəl belə üzəri partlaq-partlaq çürüntü kimi görünə bilər. Amma çox yoğurduğunuzda gördüyünüz kimi üzəri də hamarlaşır. Xəmiri bir kündə halına salıb, yoğurma qabını yerləşdirib, üzərini hava keçməyəcək formada streç filmlə örtürəm. Kənara qoyub normal otaq şəraitində 30 dəqiqə, əgər otağınız soyuqdursa maksimum 40 dəqiqəyə qədər gözlədirəm. 40 dəqiqədən artıq mayalandırmaq olmaz. Artıq 30 dəqiqə keçib, xəmir mayalananda biraz daha yumuşaldı. Xəmiri ortadan 2 hissəyə bölüb, bir hissəsini daha gec bişirəcəyim üçün çox mayalanmasın deyə streç filmə büküb soyuducuya qoyuram.
Digər hissəsini isə əlimlə uzunsu formaya gətirib kiçik kündələrə bölürəm. Bildiyim qədər ilə normal ölçülü şəkərbura kündəsinin ağırlığı 33-45 qram arasında dəyişir. Mənim kündələrim isə 34 qram oldu. Ölçdüyüm xəmirlə təkrar dəzgahın üzərində əlimlə yumurlayıb kənara qoyuram. İlk ayırdığım xəmirdən 26 ədəd kündə hazırladım. Üstünün bərkiməməsi üçün mütləq pingvin klokla və ya streç filmlə örtmək lazımdır. Heç gözləmədən ilk kündələdiyim xəmirdən başlayaraq yayıram. Çox nazik yaymağa çalışmayan 34 qramlıq xəmirə diametri 9 cm olmaqla yaydım. Yaydığınız xəmirləri mütləq üst-üstə yığın ki, üzəri qurumasın. Kündələri hamısını yayıb 5-5, 6-6 üst-üstə belə yığdım. Üzərini də streçlə təkrar örtürəm. İlk yayıb hazırladığım xəmirdən başlayaraq içini doldururam. İçini doldurmaq üçün 3 dolu çay qaşığı içliyindən istifadə edəcəm. Əvvəlcə xəmiri barmaqların və ovcunun arasında olmaqla bir qədər dairəvi buğça formasında tuturam. Daha sonra içliyi qoyub qaşıqla üzərinə yaxşı-yaxşı basıram ki, kənarlarına dəyməsin. Mütləq kənarlarında 1 cm-ə qədər boşluq qoymağınız vacibdir. Həmin boşluq qoyduğum kənar hissəsinə barmağımın ucunda çox az su vurub nəmləndirirəm və hər iki tərəfini birləşdirib bir-birinə çimdikləyərək yapışdırıram. İçini doldurduğunuz zaman diqqət etməli olduğunuz hissələr içlik qətiyyən kənarlarında boş saxladığınız yerə dəyməməli, yoxsa bağlamaqda çətinlik çəkəcəksiniz. Bağlasanız belə şəkərbura bişən zaman açıla bilər. Kənar hissələrinə su vurandan sonra və ya əliniz içliyə dəydisə, barmağınızı mütləq dəsmalla təmizləmək lazımdır. Hazırladığınız şəkərbıraların içi dolu-dolu olsa daha yaxşı olar və şəkərbıraları düz yox, belə kənarı üstə qoymaq lazımdır. İlk hazırladığım şəkərbıradan başlayaraq kənarını bükürəm. Kənarını bükmək biraz əl vərdişi tələb edir, amma bacardığım qədər izah etməyə çalışacağım. Kənarından çıxan xəmir nə qədər qalın olsa, bükdüyünüz şəkərbıranın qırağları da o qədər qalın və çobud görsənə bilər. Bükmək üçün şəkərbıranı əlinizdə rahat tutub, bir tərəfindən başlayaraq baş barmağınız və şəhadət barmağınızla kənarlarını büküb və sıxırsınız. Yəni, baş barmağınızla şəhadət barmağınızın arasındakı xəmiri birazca sıxıb nazilədirsiniz və içəriyə doğru qatlayıb təkrar sıxırsınız. Eyni qayda ilə şəkərbıranı axıra qədər davam edin. Ən son bükdüyünüz hissəni əlinizlə üstünə bir qədər basıb səliqəyə salmaq lazımdır. Əslində, kənarını bükmək çox asandır, sadəcə daha incə və gözəl bükmək üçün bir-iki dəfə yoxlamaq lazımdır. Və xəmiri heç gözlətmədən ilk hazırladığım şəkərbıradan başlayaraq üzərini naxışlayıram. Kənarını bükən kimi naxışlasanız, həm xəmir özünü tutmadığına görə, həm də üzəri biraz bərkimədiyinə görə naxışlar daha tez açıla bilər. Ona görə mütləq bir qədər şəkərbıraları gözlətmək lazımdır. Mən naxış vurmaq üçün 8 dişli makasdan istifadə edirəm. Bunun daha çox və ya daha az dişli olanlar da mövcuddur. Naxışlarınızın incə olmağını istəyirsinizsə, xəmirdən də eyni ilə çox incə götürüb möhkəm sıxmaq lazımdır. Gördüyünüz kimi əvvəlcə şəkərbıranın lap kənarına mayli istiqamətdə düz xətlər getdim. Daha sonra ona bitişik olmaqla əks istiqamətdə tərs xətlər getdim. Bu qayda ilə ziqzaq formasında şəkərbıranın üzərini naxışlayıram. Artıq şəkərbıraların üzərinə fərqli-fərqli və çox gözəl naxışlar vurulur, hətta güllərlə, qaşlarla da bəzədilir. Mən də buna görə fərqli naxışlar vurmağa çalışdım və bu videonu çox uzatmamaq üçün əlavə bir video hazırlamaq istədim. Əgər sizə də maraqlıdırsa, rəylər bölməsində qeyd edə bilərsiniz və mən həmin videonu yükləyib-yükləməyəcəyimi sizin rəylərinizə əsasən qərar verəcəm. Şəkərbıraların qıraqlarını burandan sonra düzünə, yəni kənarı üstə yox, arxası üstə qoymağınız daha məsləhətlidir. Bu zaman şəkərbıranın üstü daha az quruyur və naxış vurmaq yaxşı olur. Yağlı kağız sərdiyim soba listinə şəkərbıraları düzürəm və üzərini yersiz qabarması olmasın deyə iynə vasitəsilə 4-5 yerdən deşirəm. Əvvəlcədən qızdırdığım 165-170 dərəcəli sobada 6-üst rejimdə şəkərbıraların üzəri ağarıb altı qızarana qədər bişirirəm. Mütləq nəzarətdə saxlamalısınız və ara bir çevirib altına baxmalısınız. Bişmə müddəti çox tez, təxminən 12-15 dəqiqə çəkəcək. Gördüyünüz kimi artıq şəkərbıralarım hazırdır. Soyducuya qoyduğum xəmiri də eyni gündə, eyni qayda ilə hazırlayaraq bitirdim. Ümumilikdə 48 ədəd şəkərbıra alındı.
Dəyərli izləyicilər, videonu sonuna qədər izləsəniz, əminəm ki, sizdə də belə gözəl, naxışları itməyən, yumuşaq və dadlı şəkər buralar alınacaq. Verə biləcəyiniz sualları düşünüb bir neçə hissəyə daha aydınlıq gətirmək istəyirəm. Yağlı kağız altına sərmək o qədər də vacib deyil. Şəkər buraları iynə ilə deşmək mütləq lazımdır ki, içində hava qalmasın və yersiz qabarmalar olmasın. İstəyən üzərini çox az qızarda bilər, amma nə qədər çox qızarsanız o qədər şəkər buranız bərk olacaq. Əgər bişəndən sonra şəkər buranızın üzəri göyərirsə, yüksək dərəcədə bişirməyinizdən və içinin tam bişməyib xəmir formasında qalmağından irəli gəlir. İçliyin çox bərk olması isə şəkər buralarınızın aşağı dərəcədə bişirdiyinizdə şəkər tozunun əriyib içliyə qarışmasından irəli gələ bilər. Bundan başqa şəkər buranın içliyini qoz ləpəsi, badam və ya yer fındığı ilə də əvəz etmək olar. Bu qədər dəyərli izləyicilər, ümid edirəm, araşdıraraq hazırladığım məlumatlar sizlər üçün faydalı olacaq. Videoyu bəyənməyə, kanala abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyi ilə. Sağ olun, Allaha əmanət olun.